yolu ilə əldə edilmiş digər sübutlarla da onun yalanları ifşa olunaraq hadisənin baş verən mexanizmi dəqiq müəyyənləşdirilib. Belə ki, vətəndaş Xalis Məmmədov, Aqil Xəlilovu fotoşəkil üzrə tanıyaraq, onun vətəndaş Sergey Strikal ilə intim münasibətlərinin olmasının şahid qismində və özləşdirmə zamanı verdiyi ifadələrini təsdiq edib. Bildirib ki, Aqil Xəlilovla Sergey Strikalinin evində tanış olaraq, onunla bir neçə dəfə qeyri-təbii yola cinsi əlaqədə olub. 2007 qadu, v sentyabrı məsəcə, ya pozvanil Sergeyu posle rabotı, geta, qədum çıxam noçı. Sergey Strikalin bol sibə doma, on skala, şo priyəcəy ко мне. Я приезжаю к нему домой. И где-то спустя час, около часу, где-то в районе к 3 часам ночи, приезжает парень. Ну, у нас, Сергей нас с ним познакомил. Парень назывался Агелем. Вот Сергей Стрекалин вам говорил, что у него будет гость или кто-то должен явиться? Нет, сам Сергей мне не сказал, что у него будет гость, но когда Агель пришел, уже я понял, что уже они, наверное, уже созвонились, да, что он ждал его. Где-то около часа еще посидели, выпили виски, пообщались. Довольно уже было поздно, и Сергей пошел в спальню спать. Но так как там комната маленькая, один диван, мы легли с Агелем на диван. Ну, я ему предложил заняться сексом. После этого Агель не отказался. То есть это было обоюдное согласие. Агель играл роль гей-актива. И сколько вы с ним там пробыли? Ну, учесть, что он пришел где-то около 3, наверное, часа 2. Может быть, 2,5. Рано утром Агель ушел на работу. Это к 6:30 утра. Я пошел спать. После, когда я уже проснулся, естественно, Агиля не было, я еще прикололся и говорю: «Халис, ну как, понравился?» Халис говорит: «Да, все нормально, все хорошо». То есть я так понял, что у них сложились нормальные интимные отношения. Aqil Xəlilovun istifadə etdiyi mobil telefondan vətəndaş Sergey Strikalinə məxsus telefona 2007-ci ilin dekabr və 2008-ci ilin yanvar ayları ərzində çoxsaylı telefon zəngləri edildiyi və 16 seksual xarakterli mesaj göndərildiyi müəyyən edilib. Həmin mesajlarda Aqil Xəlilov Sergey Strikalinin özünə və onun zövqünə uyğun idmançı bədən quruluşuna malik dostuna da intim xidmətlər göstərmək barədə və digər əxlaqsız təkliflər əksini tapıb. Aqil Xəlilovun dırnaqarası ədəb leksiyonuna daxil olan sözlərlə göndərilmiş və onun tərbiyyə səviyyəsini ifadə edən bu mesajlar etik normalar çərçivəsinə sığmadığı üçün açıqlanması mümkün deyil. Sergey Strikalin Aqil Xəlilovun əvvəllər onun mənzilində Xalis Məmmədov və digər kişi cinsli şəxslərlə də cinsi əlaqədə olduğunu, habelə Aqil pasiv xarakterli homosoksualist axtardığı üçün ona dostu, bərbər işləyən natiqin telefonunun nömrəsini verdiyini bildirib. Strikalin öz mənzilində hətta Aqili tanınmış Rusiyalı modelyer Raf Sərdarovla da tanış edərək görüşdürüb. Агиль, когда тоже позвонил, кто у тебя дома, я говорю, гонагом бардар, все в Ангеле, российский модельер, Афсардар. Это Менгель Макистера. Гель, без проблем. То есть он пришел, тоже пообщались. У Рафа Сардарова тоже, то есть он имеет отношение к таким. Раф прикололся, говорит, что у нас в Москве нет такой темненький мальчик, в смысле это... Он как в этих отношениях? Он у меня спросил. Я говорю, ты знаешь, я говорю, у него есть, видимо, такие наклонности. Я говорю, потому что у нас с ним был такой разговор, и немножко были такие легкие отношения. Я говорю, если тебе он нравится, я говорю, то есть без проблем. То есть у них были отношения. Опять там, кто был активный, кто пассивный. Это в этой ситуации я не в курсе и не уточнял. Когда Агиль уже ушел, я Рафа спросил, как. Он сказал, клевый. Я Натику позвонил, сказал, что вот один товарищ, если его звать Агиль, он сам журналист, захочешь с ним, то есть предупредил, что захочешь с ним познакомишься. Cevad Vnati Abdullahoğlu Bakışehir'de adın olmuşam. Doğduğum tarih 1981 il Mart'ın 12'si. 2000 işlediğim yer Art Studio salonunda bərbər çalışıram. Siz Aqil Xəlilovla olan əlaqələriniz barədə nə deyə bilərsiniz? 2007-ci il yay aylarında mənim mobil telefonuma Aqil Xəlilovdan zəng gəldi. Mən valideynlərimlə barədə istirahat etdiyim zaman
Mənə dedi ki, silgi verib sənin nömrəvi mənə. Mən sənə tanış olmaq istəyirəm və mənə cinsi əlaqədə olmağı təklif etdi. Mən dedim ki, mən səni tanımıram, tanımağı da istəmirəm. Və elə oldu ki, o bir neçə dəfə mənə zənglər etdi və mən dedim ki, mən aktivəm. Mən sənlə, yəni qarşılıqlı ola bilərəm də, yəni bizim atnaşayımız sən mənə toq ola bilməzsən. O mənə başladı zəng eləməyə və neçə dəfə telefon əlaqələrimiz oldu. Mənim vaxtım yox idi, mən bağda istirahat edirdim yaylarında. Və mənə dedi ki, bəs bəlkə görüşək, bəlkə bir yerdə oturaq, söhbət edir, bəlkə bir şey anlar. Mən dedim ki, yox, elə şey alınmayacaq. Çünki bizdə hər şey qarşılıqlı olmalı. Və mən dedim ki, Aqil, bir də mənə zəng eləmə, mən səninlə danışmaq istəmirəm. O da başladı mənə deməyə ki, mən səni istəyirəm, mən səninlə olmaq istəyirəm. Mən dedim ki, yox, belə bir şey alınmayacaq. Çünki mən bağdayam, mən validənlərim önəm, mən səninlə görüşüb bilməyəcəm. Həmçinin hadisədən 2 gün sonra Strekalin Aqil Xəlilova məxsus telefona zənglər edib. Sonuncu telefon zənglərinə cavab verməsə də, bu əlaqə texniki vasitələrlə qeydə alınıb. Beləliklə, istintak zamanı toplanmış çoxsaylı təksib edilmə sübutlarla hadisənin Aqil Xəlilovun jurnalist kimi peşə fəaliyyəti ilə deyil, onun əxlaq normalarına sığmayan hərəkətlərə nəticəsində baş verdiyi müəyyən edilib. Qəzet əməkdaşının ifşa olunacağını görən Azadlıq qəzetinin rəhbərliyi, ictimaiyyətin diqqətini cinayətin baş verməsinin əsl səbəblərini bilməkdən yayındırmaq üçün Aqil Xəlilovun güya istintak orqanı tərəfindən təzyiqlərə məruz qalaraq, ənənəvi orientasiya malik olmayan şəxslərlə əlaqələri ilə şantaj edilməsini bildirməklə, bu məsələyə qoşularaq istintak məlumatlarını yaymaqla qanunun tələblərini pozub. Törətdiyi cinayət əməllərinə görə Sergey Strekalin Cinayət Məcəlləsinin 127.1 maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmə tərəfindən həbs qəti imkan tədbiri seçilib. Hazırda istintak davam edir. Həmçinin Aqil Xəlilovun 22 fevral 2008-ci il tarixdə Binəqədi rayonu 9-cu mikrorayon ərazisində baş vermiş insidentlə bağlı ərizəsi üzrə Binəqədi rayon polis idarəsinin 7-ci polis bölməsi tərəfindən toplanmış material yoxlanması üçün hazırki cinayət işinə əlavə edilərək istintak yolu ilə araşdırılır.